və erməni mediasında təbii ki izləyirik və orada çox aqressiv, yəni yanaşma tərzi göstərirlər. Bu o deməkdir ki, yenidənmi müharibə istəyirlər? Bax, bunu mən istəyərdim ki, bu gedişlə Ermənistan nəyə nail olmaq istəyir? Lamiyə xanım, müharibə həvəsində olmaq, yenidən müharibə necə deyirlər, iddiasında olmaq bu itkidir və Ermənistan dövlətçisi üçün ölümcül zərbə ola bilər. Bu ifadə də mənim deyil. Yəni bunu hansı ki sonuncu seçkilərdə də 50% sülh gündəliyinə səs verən o seçici də qəbul eləyir. O siyasi ideyanı təşviqat aparıb insanları inandıran siyasi xadimlər də bunu bilir və Ermənistanın gələcəyini keçmişin narrativləri yox, real Ermənistan sülh şəraitini qurmaq istəyən qüvvələr var. Amma məsələnin bir tərəfi var ki, hər halı 35%-ə yaxın insan isə revanşistlərin yanında yer aldı və bu o demək ki, hər 3 vətəndaşdan biri bu və digər şəkildə yenidən o revanşizm, yəni bir ifadə nədir, onun yanında yer alır. Burada çox maraqlı bir məsələyə mən toxunmaq istəyirəm. Yəni, və görürsünüz o yazılan qeydlər, bu hücum xarakterli, təhqiramiz ifadələrin yer alması, bu məsələyə də gəlin biz bir Ermənistan daxilindən baxaq. Çox maraqlı bir məsələdir ki, bizim qeyri-hökumət təşkilatlarından biri deməli, işğaldan azad olunmuş ərazilərimizə gedərkən məktəblərdən dərslikləri götürdülər və onlar hardasa dərsliklərlə yanaşı bir 1000-ə yaxın ədəbiyyat, plakat və müxtəlif məsələləri təhlil edilər. 3000 Azərbaycana qarşı həqarət, alçaldıcı, irqi, milli, dini, ayrı seçkilik zəminində ifadələri müəyyən etdilər ki, Azərbaycanlıların timsalında kollektiv düşmən obrazı formalaşdırılır. Və bu bağçada məktəbdən ali məktəbə qədər davam edir. Və siz təsəvvür edin ki, bir cəmiyyət bu şəkildə zəhərli ideya üzərinə qurulursa, dənizdən dənizə Ermənistan, regionda yalnız bizik və s. Və bunun da nəticəsi, həmin o siyasi zəhərli mühitin produktu Robert Koçaryandır. Çıxır, Avropa Şurası Parlament Assambleyasına elan edilir ki, Azərbaycanlılar və ermənilər etnik baxımdan uyğunsuzdur. Bu, irqi ayrı seçkilik, dini, milli zəmində, yəni bundan o tərəfi yoxdur. Yəni bir dövlətə rəhbər eləyən şəxs və bunu Avropanın kürsüsündən, ali kürsüsündən, hansı ki, demokratiya insan hüquqlarla bağlı hamiyyət dərs keçməyi sevir və özünə hədəf kimi seçib və bunu da alqışlayırlar. Və sonu da həmin işğal olacaq. Sonu da bax bugünkü bu reallıq olacaq ki, o cəmiyyətin bütün sistemi dəyişməlidir.